açık sözlü Azərbaycan futbolunun eninə uzununa müzakirə olunan layihəsi Debat. Anarxanlara Rəhət Qasımov və Amil Yunanov burdadır. Son 15 dəqiqə proqramda. Və Elxan Məmmədov, Rəşad Sadıqov görüşü. Adar, niyə görüşdülər onlar? Nə baş verdi? Niyə görüşdülər? Elxan Məmmədov, Rəşad Sadıqov və daha sonra Elxan Məmmədov Qurban Quranov görüşdü. Yəni yanlarında olmamışam, rəsmi məlumat yoxdur, amma bu qədər deyilirsə demək yəni ki, görüş olub ki, hamı bunu yazır deyir. Niyə görüşüblər? Detallı bilmirəm. Müəyyən qədər eşitdiyim müəyyən mənbələrimizdə məlumat gəlir və bir də subyektiv fikrimi deyə bilərəm. Güman ki, yəni barışa addım atılır. Mən şəxsən yenə şəxsi fikrimdir. Mən bilmirəm Rəşad ya Qurban Qurbanov nə fikirləşib o görüşə gediblər. Bu yəni bu Elxan Məmməd onun belə bir təklif eləməsi irəli sürməyə normaldır. Çünki Elxan Məmməd elə bir insandır ki, yəni vəzifə, postuna görə, krestosuna görə hər bir şeyə gedər. Yəni bu olar lazım gəlsə Rəşad Sadıqovun barışığı da gedir. Hansı ki vaxtında Rəşad Sadıqov milli komandanı oynayırdı. Məhz Elxan Məmmədov uzaqlaşdırmışdı. Onu bir onu görə belə deyə təşəbbüsdə indi yerinə barışıqdır. Nədir səbəbi bilmirəm. Nə bəlkə üçüncü bir adam vasitəsi var o təklif verib bilmirəm. Mənim sadə bildiyim odur ki çox ehtiyatlı olmaq lazımdır. Çünki Qurban Qurbanov və Rəşad Sadıqov bir dəfə bu məsələdə yandı. Elxan Məmmədovla münasibətdə. İkinci dəfə yəni mən istəməzdim ki, onlar yansınlar. Çünki artıq bu dəfə də eyni aqibət yaşansa, hər ikisinin belə deyək, karyerasına çox ciddi zərbə olacaq. Həddindədir. Ona görə çox ehtiyatlı olmaq lazımdır. Yəni Elxan Məmmədovla istənilən söhbətdə. 2-3 gün bundan əvvəl Rəşad indi söz verəcəm ki, 2-3 gün bundan əvvəl bu xəbəri efirdə oxuyanda mən bir dost kimi, bir qardaş kimi zəngdə dinləyici var, gözləsin, qəbul edəcəm. Çox istəyirəm xətrini. Hətta qayıtdım burada dedim ki, qardaş, birincisi getmirsən, təbii ki, o sənin subyektiv fikrindən, amma gərək getməlisin. Getmirsənsə, hansısa bir təklif varsa, qəbul eləmə. Eləyəcəksənsə də bir şərtlə qəbul elə. Bundan sonra... Diktəsən dostum. Və salam. Mən deyən olsun, biz deyən olsun. Müdaxilə olmasın mənim. Müdaxilə olmasın. Əgər müdaxilə olacaqsa, yenə də sən zərbə alacaqsan, əziz qardaşım. Uzaqda deyil axı baş verənlər. Qısa dinləyicinin fikirlərini alaq, daha sonra Rəşadda yamanca məlumatlar var. Alo. Axşamınız xeyir, əziz qardaşım. Tahir mənim, xoş gəldiniz, amma çox qısa eləyək zəhmət olmasa. Vallahi mən də qısa eləmək istəyirəm, səhərdən də dinləyirəm, hər şey çox yaxşı da sağlam elə. Mənim də ümumi sualım belədir. Deməli, müstəqillik yaranandan bugünkü günə qədər, 91-ci ildən, az qalabcı 30 ildir. Azərbaycanda çox demirəm, İskəndər Cavadov səviyyəsində heç olmasa bir futbolcu yetişdimi, bu bir sual. İkinci sualım. Yaxın 20 ildə, yəni oradakıların hamısı var, sanır, o cümlədə sənə də. Yaxın 20 ildə Azərbaycan yığma komandasının istər Avropa çempionatının qrup mərhələsindən, istər Dünya çempionatının qrup mərhələsindən qrupdan çıxmaq şansı varmı? Və hər iki sualın cavabını özüm deyirəm və dinləyirəm o Birinci sualı bir də alaq, Birinci sualım odur ki, 91... Tamam, təşəkkürlər. Qısa amma cavablar olsun, çox qısa. Mən birinci hörmətli Tahir müəllimin sualına cavab olaraq bildirim ki, İskəndər Cavadov güclü futbolçu olub. Yəni salib seçilən futbolçulardan biri olub. Dinamo Moskvada oynayıb, SSR yığmasına cəlb olunub, amma hansı neçə oyun keçirib bu statistikaya baxsın. Bu birinci cavab. İkincisi və İskəndər Cavadovun çıxış etdiyi Nefti nəyə nail olub? 86-cı ildə mənə heç kəs deməsin ki, 86-cı ildə bizim şansımız var idi. Odessa Çernomorisi ilə oyundan sonra baş verənləri yəni yenidən tarixə qayıtmaq istəmirəm. İskəndər Cavadov fərdi olaraq futbolçu ola bilər, güclü futbolçu ola bilər, amma komanda oyunçusu olmayıb. İskəndər Cavadovun bu günləri nəyə qadir olduğunu, o statusuna uyğun olaraq veteran kimi Azərbaycan futbolunun nə etdiyini sual versəydi dinləyicimiz, mən buna böyük məmnuniyyətlə cavab verərdim. Amma ki, o heç nə eləməyib. Eləmək də fikri yoxdur. Çünki bizim keçmiş veteranlarımız hamısı başda Kazbek Tuayev olmaq şəxsi ilə ancaq ləbbek deməyə xoşlayırlar. Öz şəxsi mənafelərini ölkə futboluna qurban verirlər. Mənim üçün 5 ev olsun, 3 ev olsun, şəxsi sürücüm olsun, maşınım olsun, cibimdə pulum olsun və bu qismindən beləncə fikirləşirlər. Bu bir. İkincisi də ki, nə vaxtsa 20 ildə, nə 30 ildə Azərbaycan yığmasının Avropa və yaxud da Dünya Çempionatının seçmə mərhələsindən qrupdan çıxmaq şansına gəlincə Rəşad olaraq mən deyirəm sizə. Çünki mən uşaq futbolunu da izləyirəm yaxından. Bugünkü futbolda reallığı da izləyirəm. Yoxdur, olmayacaq. Nə qədər ki, belə idarəçilik, futbola belə yanaşma var, nə qədər ki, hər kəs öz fikrini ancaq o halda ola bilər ki, qan dəyişsin.
qan da nə formada dəyişsin, işə yanaşmada. Cibini yox, ölkənin rifahını, ölkənin adını, ölkənin, belə deyək də, ölkənin uğurunu fikirləşsin. O olacağı təqdirdə Azərbaycan yığmasını gələcəkdə uğur gözləyə bilər. Optimist Rəşad bunu deyirsə, deməli, həqiqətən də vəziyyət acınacaqlıdır. Adaş qısa olsun, zəhmət olmasın. Yəni İskəndərdən sonra yetişən futbolçu olub, müstəqillik dövrümüzdə olub Nazım Süleymanov və Vəli Qasımov. Ondan sonra o səviyyədə futbolçularımız bəli, müəyyən qədər yetişdi deyək Kamal, Mahmud, deyək Vidadir Zeyev. Onlar da o şeydən aşağı oldu. Yəni Nazım və Vəli səviyyəsinə qalxmadılar. Ondan sonra məsəl Ardı kəsilib son illər, ümumiyyətlə 10 ildə ümumiyyətlə Rəşad Sadov ən sonuncu nümayəndədir. Marşo Rəşad Sadov mənə görə ondan sonra futbolçu yetişməyib. Yəni belə deyək. O çıxaldı digər bir məsələyə və təbii ki Rəşad suala cavab verdi. Yəni nəsə deməyim əlavə olaraq. Bu sistem dəyişməyəcək, bu idarə etmə, bu düşüncə dəyişməyincə biz 20 il yox 40 ildə bundan sonra oynamayacağıq. Rəşad, niyə adaşınla İlxan Məmmədov, sonra İlxan Məmmədov adaşın və Qurbanov görüşdü? Niyə qardaş? Bax mən o suala cavab olaraq mən belə deyim də, mənim də olan məlumata görə hər halda mən bunu aydınlaşdırmağa, dəqiqləşdirməyə çalışsam da bacarmadım. Çünki müəyyən şəxslərə zəng elədim. Hamı ümumi danışdı, heç kəs detallara varmadı. Hətta mənə belə bir cavab da verildi ki, əgər sən o detalları bilmək istəyirsənsə də həmin restoranın ofisantını ara. Amma belə bir görüş olub. Bəli, öncə Rəşad Sadıqovla, onun ardınca Qurbanovla Elxan Məmmədovu addım atmağa məcbur edən səbəb nədir? Nədir? Səbəb odur ki, yuxarılardan verilən, yuxarılar deyəndə ki, əlbəttə ki, kimlər, hansı səviyyədə mən onu deyə bilmərəm. Mənə deyilən, mənə çatan dövlət səviyyəsində, əlbəttə ki, dövlət səviyyəsində olan bir söhbətdir. Qurban Qurbanovun son 7, 8, 10 ildə belə son 10 illikdə belə deyə bir son dekadada Azərbaycan futbolunun bütün yükünü Qurban Qurbanov çinində daşıyır. Doğru. Və buna görə də Qurban Qurbanov sadə xalqda, mənim üçün, misal üçün, Xanlarov üçün, anam nəbi üçün, elə lap elə götürək, bizim Amir Yunanov üçün Qurban Qurbanov idoldur, idealdır. Yəni, çünki özümüz qanı qanımdan, canı canımdandır. O Qurban Qurbanov da ki, bu son dekadada Azərbaycan futbolu üçün etdikləri danılmaz bir faktdır. Avropa Liqasını onun timsalında gördük, onun timsalında deyən onu çalışdırdı, komandanın timsalında gördük, Çempionlar Liqasının himnini məhz Qarabağda gördük, amma yığma Afvanındır, Qarabağ qurbanındır, belə deyək. Qarabağın uğurlarının fonunda yığma heç nəyə nail olmadı və Elxan Məmmədov da deyilib ki, mən bildiyim qədər əgər reyting qazanmaq istəyirsənsə, cəmiyyət tərəfindən, ictimaiyyət tərəfindən qəbul olunmaq istəyirsənsə, ilk növbədə Qurban Qurbanov və Rəşad Sadıqovla dost olmalısan. Bunu danılmaz faktdır ki, bu günləri Azərbaycan futbolunda Rəşad Sadıqov belə deyək də, avtoritet deməzdim, avtoritet öz yerində, amma ay sağ ol, Rəşad Sadıqov fenomeni başqa bir şeydir. Hamı onu dinləyir, hamı onu eşidir. Çünki Rəşad bu günləri yaşının çox olmasına baxmayaraq belə 83-cü dəqiqədə zirə ilə oyunda patkat edir, sürüşmə fəndi edib top götürsə, deməli bu adamda istək var. Rəşad Atletico Madridlə çalışır, Rəşadın çalışdırdığı Qarabağın U19-u Atletico Madridi burada məğlub edən komandadır. Rəşad U21-i çalışdırır. Rəşadın mən həmişə demişəm, seleksiyası güclü olub və Rəşadın ən əsası, ən vacibi ağlı var. Və sabahı, birisi günü, bir həftəni, bir ayı əvvəlcədən görə bilir. Və adını çəkdiyiniz insanlar da kreslo üçün, vəzifə üçün deyilər. Bilirsiniz nədir? Ən vacib məqam Qurban da, Rəşad da düz adamdırlar. Dünya malında gözləri olmayan, layiq olduqlar, qazançlarını götürürlər. 5 manat, 3 manat, hər nədirsə, söhbət qazançdan getmir. Sadəcə düz adamdırlar. Yəni düzgün yoldadırlar. Əyri işləri yoxdur. Əyri işləri yoxdur. Yaxşı, Rəşad. Və Elxan Məmmədov da və Elxan Məmmədov da özünə reyting qazanmaq üçün məhz Rəşadla Qurbanla bir yerdə olmalı idi. Və buna görə də təşəbbüs Elxandan gəlib, Məmmədovdan gəlib. İndi izası vitse-prezidentdən. Çoxları yazır ki, baş katib izası. A qardaş, bunun vəzifəsi yüksəlibdir. Bir dəfəlik yazın ki, izası vitse-prezident, baş katibi nəyə vurur? Yüksəlib yox, öz-özü yüksəlib. Təyinat olub, təyinat olub. Rəşad, bir sualma cavab ver. İndi milliyinin başında Qurbanovu görə bilərik, yoxsa Rəşadı və yaxud da Qurbanov Rəşadı qabağa verir? Xeyr, məndə olan məlumata görə bu seçmə mərhələdə yığmanın sükanı arxasında əcnəbi məşqçi olacaq. Amma bundan sonrakı cıqla gəlincə. Yığma Rəşad Sadıqova tapşırılacaq. Niyə? Rəşad tamamilə karyerasını bitirsin mi deyə?
Yok, ümumiyyətlə Rəşad onsuz da yayda karyerasını tutacaq. Tamam, o zaman elə indiki çıxı ola versin. Yox, olmaz, çünki... Niyə olmur? Olmaz, olmaz. Niyə? Çünki Rəşad hələ o yığmanı belə deyək, istədiyi yığmanı formalaşdıra bilməyəcək. Müəyyən müddət lazımdır. Rəşad, mən bildiyim qədər, Rəşad ümumiyyətlə, mən Rəşadı tanıdığım qədər, yenə deyirəm, mən futbolçu kimi tanıyam, onunla elə isti münasibətim yoxdur, belə... Jurnalist futbolçu münasibətimiz var, 10 illərin artıqdır. Rəşad heç vaxt Qurbana qarşı alternativ getməyəcək. Və Qurban müəllim də Rəşadın xətrini çox istəyir. Və Rəşadın ancaq bugünkü... Amma bir şey də var ki, mən bu yenə deyirəm, Xanlarovun sözünə qüvvət olaraq, Elxan Məmmədovun yenidən hiləgər gedişatına qorxan, parsala hökm et, Rəşadla Qurbanı ayır, və istədiyi belə. Çünki Rəşadla Qurban bir yerdə olanda çox güclü qüvvədirlər. Çox böyük qüvvədirlər. Elxan Məmmədov yenə bu gedişələrdir. Bir dəqiqə qalıb efirin sonuna. Gələn dəfəyə qalsın bizim bu qaldığımız yer. Yaxşı mı? Olar mı Adar? Müəyyən prosedə gələcək, məncə də gələn dəvə sırf bu mövzu yaxşısı yer ayırar. Mütləq. Amin Unanov, minnətdaram sizə. Sağ olun, mən əsəmin axtaram. Uğurlar olsun sizə. Sağ olun. Amma maşallah, mən sizə alqışladım. Bura gələn debatdakı şəxslər kimi yox, 45-də deməliniz. Ay Allah, mən bu proqramı niyə gəldim? Yəni, halal olsun. Yox, çox gözəl proqramı. İnşallah yenə qismətdən yenə gəlir. Halal olsun. Bax, belə gənclərin mərdliyi lazımdır. Bəzən nəticələrindən öyünürlər. Amma düz sözlü proqrama gələrkən, ya gəlmirlər, ya da peşmanlıq çəkirlər gələrkən. Hər üçünüzə təşəkkür edirəm. Təşəkkürlər, minnətdarım, növbəti görüşə edirəm. Rəşad, çox sağ ol. Çox sağ ol, amma gələ sözümüz yarım çıxı qoydun. Səndə vardı o. Veriş bitti. Yox, daha sən qoydun. Bitti. Azadağ Ərəzoğlu gəlir. Futbolumuz düzəlsin. Amin. Olmayacaq, duaya da amin demirlərsə, o artıq başqa məsələ söhbətdir. Salamat olun ki.